Xankəndidə küçələrdən birinə Ənvər Paşanın adı verilib. Xəbər saytlarında və sosial şəbəkələrdə Xankəndi şəhərində yerləşən küçələrin adının dəyişdirildiyi barədə iddialar yayılıb. Aynespress.com, trt.net.tr, oxu.az və digər saytlarda şəhərin küçələrinə Ənvər Paşanın adının verildiyini iddia edən xəbərlər dərc edilib. Saytların bəzilərində küçələrə Məhəmməd Əmin Rəsulzadə, Zərifə Əliyeva, Həsən Əliyev kimi adların da verildiyi iddia edilib. Oxşar xəbərlər Instagram, Telegram, Facebook, X, yəni keçmiş Twitter sosial şəbəkələrində də paylaşılıb. Fakt yoxla, bu iddianın doğru olub-olmadığını yoxlayıb. Saytların bəzilərinin təqdim etdiyi xəritə 2021-ci ildə Xankəndi şəhəri Xankəndi City adlı X hesabında paylaşılıb. Həmin paylaşımdan məlum olur ki, Xəritə Mədəniyyət Nazirliyinə məxsus GoMap.az saytından götürülüb. Həqiqətən hazırda GoMap.az-da Xankəndi şəhərinin küçələri Ənvər Paşa, Məhəmməd Əmin Rəsulzadə, Zərifə Əliyeva və s. adlandırılıb. Beləliklə küçələrə bu adların verilməsinin ən azı 2021-ci ildən həyata keçirildiyini deyə bilərik. Ancaq küçələrə bu adların hansı qərarın əsasında verildiyi məlum deyil. Ümumilikdə GoMap.az saytında obyektlərin adlandırılmasının nəyin əsasında aparılması barədə məlumat verilmir. Məşhur Google Maps xəritə proqramında Xankəndi şəhərində bu adlarda küçə görünmür. Azərbaycan Prezidentinin fərmanı ilə təsdiq edilən yerli icra hakimiyyətləri haqqında əsasnaməyə görə yaşayış məntəqələrində küçə və meydanlara ad vermək, onların adlarını dəyişdirmək rayon və şəhər icra hakimiyyəti başçısının səlahiyyətlərinə daxildir. Azərbaycan müstəqilliyini əldə etdikdən sonra Xankəndi şəhərinə icra hakimiyyətinin başçısı təyin edilməyib. Oktyabrın 12-sində Beynəlxalq Ədalət Məhkəməsində çıxış edən Xarici İşlər Nazirinin müavini Elnur Məmmədov Xankəndi şəhərində küçələrin adının dəyişdirilməsi barədə xəbərləri təkzib edib və şəhərdə heç bir küçənin adının dəyişdirilmədiyini bildirib. Fakt yoxlanın gəldiyi qənaətə görə Xankəndi şəhərində küçələrin adlarının dəyişdirilməsi barədə xəbərlər saxtadır.